Dünyanın ən sürətli qaçan quşu. Quşlar arasında ən yaxşı qaçan əlbəttə Afrika dəvəquşudur. Dəvəquşunun uzun çılpaq boğazı və çox güclü uzun ayaqları var. Ayaqları cəmsi iki barmağı olan dabana söykənir. Dəvəquşunun bədəni uzun, gözəl lələklərlə örtülüdür. Onun hündürlüyü 1 metr yarıma çatır. Dəvəquşlar Afrika səhra və savannalarında yaşayırlar. Baxmayaraq ki, ilk görünüşündə dəvəquşu çox göndəmsiz və çox böyük sürətlə qaça bilir. Dəvəquşunun dişisi bir dəfəyə 12 ədədə qədər yumurta qoya bilir və bu yumurtanın hər biri təxminən 2 kiloqrama qədərdir. Yumurtalar erkək tərəfindən qazılmış xüsusi çallarla qoyulur. Erkək və dişi yumurtaların üstündə növbə ilə yatırlar. Yırtıcılardan qorunmaq üçün dəvəquşu adətən qaçır. Əgər qaçmaq mümkün deyilsə, o öz düşmənini güclü ayaq zərbəsi ilə vurur. Belə zərbə hətta ölümcül də ola bilər. Dəvəquşu hərdən torpağa uzanıb öz uzun boğazını qanadlarının altında gizləyir. Bu cür o çox gözəl maskalanır. Bu vəziyyətdə o adi torpaq topasına bənzəyir. Amerika dəvəquşu Nandu da Afrika dəvəquşusuna oxşayır. Ancaq bir qədər ondan balacadır. O da uça bilmir və yaxşı qaçır. Dəvəquşlar haqqında hələlik bu qədər. Bu cür videoların davamını görmək istəyirsinizsə, videoları bəyənin və şərhlər yazın və ən əsası, kanala abunə olmağı unutmayın.